İlk xəbərimiz Naxçıvanda baş verən ağır yol qəzası ilə bağlıdır. Baş Dövlət Yol Polis İdarəsindən verilən məlumata görə, Kəngərli rayonu istiqamətində hərəkət edən KAMAZ markalı hərbi maşınla minik avtomobili toqquşub. Nəticədə minik maşınında olan 7 sərnişindən 5-i hadisə yerində dünyasını dəyişib, yük maşınında olan hərbçilərdən isə 2 nəfər yüngül xəsarət alıb. Artıq hadisə zamanı ölənlərin adları da məlumdur. Bunlar Kübra Əliyeva, Ümid Əliyev, Uğur Əliyev, Hüseyn Hüseynov və Güllü Hüseynovadır. Faktla bağlı cinayət işi başlanılaraq araşdırmalar aparılır.